Rəsmi müdiriyyətdən bir dənə zərf var sizə. Baxa bilərsiniz, zəhmət olmasın. Abala, zərf baxdı, görmürsən, nərdə atırıq? Söylə. Səbir. Sağda kim oynayacak? Elvin oynayacak. Sağda Elvin oynayacak. Ve merkezde ben. Solda Bugar oynayar. Bugar. Üzümde solda Rəşad. Hə, Rəşad. Sağda Əhliman oynasın. Əhliman. Əla hazır. Demə olar ki, tam hazırdır. Bəs kapçı? Kapçımız yok daha. Doğrudan ne? Kapçımız yok daha. Kapçı. Qapçı da Kərim. Aa, qapçı Kərim dursan. Əla. Alo. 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 Alo, salam Kərim bəy. Salam, buyurun. Sizi İnsan Resursları Departamentindən Esmira xanım narahat edir. Salam, salam. Mail vasitəsilə sizə məlumat vermişdik, sadəcə xatırlatma etmək istəyirik. Bankımızın yeni açılmış Şuşa filialına Şuşa şəhərinə ezam olunmuşsunuz. Bir də əlavə olaraq qeyd etmək istəyirdim ki, 9 may 2020-ci il tarixində Avstriyanın Viyana şəhərində təşkil olunmuş beynəlxalq seminarda bankımızın Şuşa filialını siz təmsil edəcəksiniz. Uğurlar sizə. Çox sağ olun, minnətdarım. Bir nəfər qaldı. Şuşaya bir nəfər. Bir nəfər, bir nəfər. Qardaş, bir nəfər. Bir nəfər yer qaldı. Şuşaya bir nəfər. Gəlin, oturun, getdik.